kiminsə sözlərinə dinləmə. Cavan oğlansan deyir, get qocalanda namaz qılarsan. Allahu Ekber. Kimə zəmanət verildi ki, qocalınca yaşayacaq? Dünyaya bax ki, vallahi, əksər ölümlər cavanlarda olur. Umumu bax, kəndə bax, nə qədər qoca var? Azdır, yaşlı cəmat azdır. Çünki çoxsu cavan ölür. Çünki bilmirsən, Allah subhantalarının ən böyük hikmətlərindən biri oldu ki, səndən ölümünün vaxtını gizlətdi. Yoxsa insanın nəfsi elədir ki, əgər bilsəydi ki, 40 yaşında öləcək, 40 yaşına bir dəqiqə qalmış, tövbə eləyən. 40 yaşına bir dəqiqə qalmış, bir gün qalmış yox ha, nəfsi elədir, üsyana çağıracaq idi onu. Fasiqlərlə olacaq idi, günahkarlarla olacaq idi, üsyan və tuğyan eləyəcək. Allah spontala gizlətdi bu vaxtları, onun üçün ki, hər bir zamanın sonuncu zamanın kimi olsun, hər bir namazın sonuncu namaz kimi olsun, hər bir orucun sonuncu oruc kimi olsun, hər bir səcdə sonuncu səcdə kimi olsun, hər bir Allahdan danışmağın, Allaha çağırmağın sonuncu danışığın kimi olsun. Çünki vallahi bu nəfəsi verən Allahdır, onu kəsən də Allah olacaq. Bilmirsən, haçan deyiləcək ki, sonuncu nəfəsi ver. Çünki Allah subhantala bir kəlmə deyəcək. Öl ginən deyəcək. Vallahi, yerlərdə və göydə nə varsa, heç biri onun sözündən çıxmaz. Əmr etdisə, hökum dedisə, həmən olmalı. Onun üçün ibadətləri layiqincə elə. Sən vaxtının haçan gələcəyini bilmirsən. Salih əməllər elə.